Salam dostlar, hər vaxtınız xeyir olsun. Mən Dost Akademiy Təlim və Tədris Mərkəzinin Azərbaycan dili müəllimi Solmaz Rəhimova. Bu videoda sizlərə həmcins üzüvlər və əlaqələr haqqında ətraflı şəkildə məlumat verəcəyəm. Gəlin ilk növbədə həmcins üzüvləri öyrənək. Görək həmcins üzüvlər nəyə deyilir. Eyni suala cavab verən Eyni bir cümlə üzvü ilə bağlı olan bərabər hüquqlu üzvlərə həmcins üzvlər deyilir. Bütün cümlə üzvləri həmcins ola bilər. Yəni mübtəda, xəbər, təyin, tamamlıq, zərflik bunların hər biri həmcins ola bilər. Məsələn, odlar içində də yanıb qaralmaz Məhəbbət, sədaqət, həqiqət, çamal. Nə odlar içində yanıb qaralmaz, məhəbbət, sədaqət, həqiqət, çamal. Bir mübtəda var, daha doğrusu bir xəbər var, dörd mübtəda var. Bir xəbər, dörd mübtəda varsa, demək ki, burada mübtədalər həm cinsdir. Və yaxud da. Qarı hər gün dağlara gedir qucaq qucaq çiçəyi gətirir xəstəni müalicə edirdi. Qarı gedir, qarı gətirir, qarı müalicə edir. Bir mübtəda var, 3 xəbər var. Yaxud deyirici dağları, düzləri, meşələri ağ-appaq qar bürümüşdü. Haranı qar bürümüşdü? dağları, düzləri, meşələri, bu cümlədə isə 3 dənə tamamlıq var. Deməli ki, tamamlıqlar həm cinsdir. Aha, həm cins üzvlərdə ümumiləştirici sözlər var. Bəs həm cins üzvlərdə ümumiləştirici söz nədir? Ümumiləştirici sözlər həm cins üzvlərin hansına aid olub onların mənasını ümumiləşdirən söz və ifadələridir. Demək, ümumiləştirici söz həmiz sözlərin hər birinə aid olur, onların mənasını ümumiləştirir. Ümumiləştirici sözlər həmiz sözlərdən əvvəldə işlənə bilər, sonra da işlənə bilər. Məsələn, deyirəm ki, o hər şeyi uşaqlıq xatirələrini, cavanlığını, doğma ocağını burda qoyub getirdi. O hər şey, uşaqlıq xatirələrini, cavanlığını, doğma ocağını burda qoyub getirdi. Nə idi ki qoyub getirdi? Kim o? Nəyə qoyub getirdi? Uşaqlıq xatirələrini, cavanlığını, doğma ocağını. Burda 3 dənə tamamlıq var. Demək, cümlədə həmziniz tamamlıqları var. Və bu cümlədə ümumiləştirici sözü var. Hər şey. Hər şey ümumiləştirici sözdür. Həmçins tamamlıqları ümumiləşdirib. Hər şey ümumiləştirici sözlə həmçins tamamlıqları ümumiləşdirib və həmçins üzvlərdən əvvəl gəldiyi üçün ümumiləştirici sözdən sonra qoşa nöqtə qoyulur. Hər şey qoşa nöqtə uşaqlıq xadizələri, cavanlıq, doğma ocağı. Demək, ümumiləştirici sözlər Həmzis üzüvlərdən əvvəl gəldikdə ümumiləştirici sözdən sonra qoşa nöqtə qoyulur. Ümumiləştirici söz, qoşa nöqtə, həmzis üzüvlər. Məsələn deyirik ki, hər yeri, dağları, meşələri, dərələri qar bürümüşdü. Hər yeri ümumiləştirici sözdür. Qoşa nöqtə qoyuldu və həmzis üzüvlər işləndi: dağları, meşələri, dərələri. Aha. Bir də bundan əlavə olaraq ümümləştirici sözlər həmcis üzvlərdən sonra da işlənə bilər. Ümümləştirici sözlər həmcis üzvlərdən sonra işləndikdə ümümləştirici sözdən əvvəl tire qoyulur. Məsələn, evlər, eyvanlar, cəmilər hər tərəf xalçalarla bəzədilmişdi. Evlər, eyvanlar, cəmilər bəzədilmiş bir xəbər var. İc mübtəda var. Cümlədə həmiz mübtədalar var və həmiz mübtədaları ümumiləşdirən hər tərəf sözü var. Hər tərəf sözü ümumiləşdirici sözdür. Həmiz mübtədalardan sonra işlənib, ona görə hər tərəfdən əvvəl tire işarəsi qoyulur. Demək, həmiz üzvlər bütün cümlə üzvləri həmiz ola bilər, vergüllə bir-birindən ayrılırlar. Həmzəs üzüvlərdə ümümləşdirici söz olur. Ümümləşdirici söz həmzəs üzüvlərdən əvvəl gəldikdə, ümümləşdirici sözdən sonra qoşa nöqtə qoyulur. Ümümləşdirici söz həmzəs üzüvlərdən əvvəl gəldikdə qoşa nöqtə qoyulur. Ümümləşdirici söz həmzəs üzüvlərdən sonra gəldikdə, ümümləşdirici sözdən əvvəl tire qoyulur. ümümləştirici sözdən əvvəl tire qoyulur. Aha. Ümümləştirici sözdən bu qədər, ə, daha doğrusu, ə, həm ümümləştirici söz, həm də həmiz üzvlərindən bu qədər, yəni ümümləştirici sözsə məhz həmiz üzvlərin daxilindədir. Bununla əlaqə olaraq bir də əlavələri var. Bəs əlavələr nədir? Ə, demək, özündən əvvəl gələn özvün mənasını aydınlaşdıran, konkretləşdirən sözə və ya söz birləşməsinə əlavə deyilir özündən əvvəl gələn özvün mənasını aydınlaşdıran, konkretləşdirən sözə və ya söz birləşməsinə əlavə edilir. Məsələn, dedi ki, İlkin Namiqə Xalas oğlu bu gün yox idi. Bu gün yox idi kim? İlkin. Aha. Məbdudanı tapdım, xəbəri tapdım. Yaxşı, bu İlkin kimdir? Məsələn, mən bu İlkini tanımıram. Mənə məlumat verilir ki, İlkin bu gün yox idi. Mən bu İlkini tanımıram. Və əlavə olaraq deyir ki, Namiqin xala oğlu. Yəni mənə İlkinin kim olduğunu aydınlaşdırır ki, İlkin Namiqin xala oğludur. Cümlə üzvlərinin cümlə üzvlərinin əlavəsindən əvvəl tire qoyulur. Yəni cümlə üzvlərinin əlavəsindən əvvəl tiredən istifadə olunmuş olur. Bütün cümlə üzvlərinin əlavəsi olur. Bəxtə deyir ki, Azərbaycan prospektində 3 mərkəzdə yeni binalar gözoxşuyur. Gözoxşuyur. Nə binalar? Harada? Azərbaycan prospektində. Aha. Azərbaycan prospektini dedi. Məsələn, mən bu Azərbaycan prospektinin har olduğunu bilmirəm. Başa düşmədim. Əlavə olaraq deyir ki, yeni mərkəzdə Azərbaycan prospektinə əlavəsi olur mərkəzdə. Demək ki, burada yer zəflinin əlavəsi işlənib. Və yaxud da ə, deyirik ki, aşağıda, yəni çayın kənarında xeyli adamı var idi. Xeyli adam var idi harada? Aşağıda. Aha, aşağı deyəndə mən tam olaraq haranın nəzərdə tutduğunu bilmirəm. Ona görə əlavə olaraq deyir ki, çayın kənarı deməy aşağıını deyəndə əlavə olaraq xanın nəzərdə tutur. Çayın kənarını nəzərdə tutur. Dediq ki, cümlə üzvünün əlavəsi tire ilə ayrılır. Düzdür. Bundan əlavə olaraq, yəni bağlayıcısı ilə də bağlanıb. Məsələn, dedik ki, İlkin, tre, Namiqin xala soğlu bu gün yox idi. Namiqin xala soğlu burada əlavədir, tre-nə ayrılıb. Ə e, mübtədanın əlavəsidir. Amma deyirəm ki, aşağıda, yəni çayın kənarında xeyli adam var idi. Hələ də xeyli adam var idi aşağıda. Yer zəfinin əlavəsi var burada. Və burada əlavə, yəni bağlayıcısı ilə bağlanıb. Yəni bağlayıcısı cümlədə varsa, hər zaman yəni bağlayıcısından əvvəl vergül qoyulur. İndi gəlin testlərə baxaq, praktiki şəkildə öyrənilmiş olaq. 1-ci test Aşağıdakı cümlələrdən birində yer zəfliyinin əlavəsi işlənmişdir. Demək yer zəfliyinin əlavəsini tapmalıyıq. A variantı. Təbiət baharda özünün ən gözəl libasını zümrüd tonunu geymişdi. Nə etmişdi? Geymişdi. Nə? Təbiət. Nə e, geymişdi? Özünün libasını. Özünün libası üçüncü növ təyin söz birləşməsidir, arasına ən gözəl sözləri daxil olub. Baxın, burada tireni görürsüz, düzdürmü? Tiredən əvvəlki hissiyə sual verək. Geymişdi. Nəyə geymişdi? Özünün ən gözəl libasını. Tiredən əvvəlki hissəyə tamamlığın sualını verdik. Demək ki, tiredən sonrakı sözdə tamamlığın əlavəsi olacaq. Nəyə geyimişdi? Zümrüd donlu geyimişdi. Burada tamamlığın əlavəsi işlənib. E, tr-dən əvvəlki hissəyə tamamlığın sualını verdim. Demək ki, tr-dən sonrakı söz də tamamlıq olmalıdır. Ən gözəl libas deyəndə əlavə eləyir ki, yəni ən gözəl libas nəyə nəzərə tutur bu? Zümrüd donlu nəzərə tutur. Demək burada tamamlığın əlavəsi işlənib. Cənubdan Füsünqar dilican dərəsindən sərin bir yel əsirdi. Nə edirdi? Yeləhsirdi. Nə edirdi? Əsirdi. Nə əsirdi? Yeləhsirdi. Burada da treni görürük. Gəlin trendən əvvəlki hissəyə sual verək. Nə edirdi? Əsirdi. Nə əsirdi? Yeləhsirdi. Haradan yeləhsirdi? Cənubdan. Aha, bunu tamamlığın sualını verdik. İndi gəlin trendən sonrakı hissəyə sual verək. Haradan yeləhsirdi? Füsünqar Dilican dərəsindən. Demək, yer zəifliyinin əlavəsi var burada. Çünki T-dən əvvəlki hissəyə cənubdan sözünə yer zəifliyinin sualını verdik. Və T-dən sonraki hissədə də sual veriləndə yer zəifliyinin sualıdır. Cənubdan geləsildi, Füsünçay dilican dərəsindən geləsildi. Demək, burada yer zəifliyinin əlavəsi işlənib. Doğru variant B variantıdır. C variantına baxaq bağban nəsibin evini ilk dəfə yazda sular bulananda gəlmişdim nə itmişdim gəlmişdim tredən əvvəlki hissəyə sual verək nə zaman gəlmişdim yazda gəlmişdim demək zaman zəfliyinin sualunu verdik tredən sonra ikinci hissəyə sual verək nə zaman gəlmişdim sular bulananda gəlmişdim demək burada zaman zəfliyinin əlavəsi işlənir Yazda gəlmişdim, nə zaman gəlmişdim? Yazda. Sular bulananda gəlmişdim. Nə zaman gəlmişdim? Sular bulananda. Burada zaman zəfliyin əlavəsi var. Cəfər Zəbarlı ilk baharda badam ağacı səs açanda dünyaya gəlmişdi. Nə etmişdi? Dünyaya gəlmişdi. Tredən əvəziciyə sual verək. Nə zaman dünyaya gəlmişdi? Baharda. Tredən sonra gəliciyə sual verək. Badam ağacı səs açanda. Demək, burada nədir? Zaman zəfliyi zəman zərfliyin əlavəsi işlənib. Uşaqlar dadlı meyvələrdən xeyli doyuncə yedilər. Nə etdilər? Yedilər. Kim yedi? Uşaqlar. Nə qədər yedilər? Xeyli yedilər. Aha. Xeyli yedilər miqdar zərfidir. Nə qədər yedilər? Doyuncə yedilər. Burada da miqdar zərfliyidir. Demək, miqdar zərfliyinə əlavəsi işlənib. Xeyli yedilər. Miqdar zərfliyidir, miqdarı zərf ilə ifadə olunub. Toyunca yedilər miqdar zərfliyidir. Demək, cümlədən əvvəlki hissəyə sual verdim, miqdar zərfinin sualını verdim. Cümlədən sonraki hissəyə miqdar zərfliyinin sualını verdisə, demək ki, burada miqdar zərfliyinin əlavəsi işlənib. Doğru variant B variantıdır. Yəni B variantında yer zərfliyinin əlavəsi işlənib. Nümunədə əlavə nəyə aiddir? Ömərxan Avaristandan gözə silahlar, xançəllər göndərmişdi. Nə göndərmişdi? Silahlar göndərmişdi. Bunu belə təhlil etsək səhv olacaq. Gəlin cümləyə tam olaraq baxaq. Nə etmişdi? Göndərmişdi. Kim göndərmişdi? Ömərxan. Aha, cümlənin mübtədası var, tamamlığı var. Əla. Demək ki, burdakı silahlar artıq mübtəda olmayacaq. Baxın. Nə etmişdi? Göndərmişdi. Kim? Ömərxan. Hərədən, Avaristandandan nəyi göndərmişdi? Silahları göndərmişdi. Demək, burada silahlar qeyriməyyən təhsili haldadır. Demək ki, tamamlıqdır. Nəyi göndərmişdi? Xəncəlləri göndərmişdi. Burdakı əlavə tamamlığa aiddir. Doğru variant A variantı. Zaman zəflinin əlavəsi hansı cümlədə verilib? Sizi gəncliyi qabaqda böyük işlər gözləyir. Nə edir? Göstəyir. Kimi gözləyir? Sizi gözləyir. Kimi gözləyir? Gəncliyi gözləyir. Burda tamamlığın əlavəsi işlənib. İçəridə Dəzcəfərin lapyanında işləyənlər təşvişə düşdü. Nə etdi? Təşvişə düşdü. Kim təşvişə düşdü? İşləyənlər. Hara da işləyənlər, içəridə işləyənlər, hara da işləyənlər, dəzcəhvarın lap yanında işləyənlər. Burda hara da suallu beldilsə yer zərfliyin əlavəsidir. Qapını döyən xanın öz şəndlisi Novruz əlidir. Qapını döyən xanın öz şəndlisidir. Yəni Novruz əlidir. Burda xəbərnə əlavəsi işlənir. 5 gündən sonra, yəni islahət günü yola düşəcəyik. Aha, dedi axı, əlavələ TC trenin ayrılmır, yəni bağlayıcısına da bağlana bilər. Baxın, yola düşəcəyik kim? Biz. Nə zaman? 1-2 gündən sonra. Nə zaman? İslahat günü. Demək, 1-2 gündən sonra zaman zərfliyi đi, ıslahat günü zaman zəflinin əlavəsidir. Yəni bağlayıcısından bağlanıb. Doğru variant D variantıdır. Özünü Ramizin qollarına atdı. Nə etdi? Atdı. Kimi özünü? Ramizin qollarına atdı, qardaşının qollarına atdı. Kimi qollarına? Ramizin qollarına. Kimi qollarına? Qardaşının qollarına. Ona görə demək, qaldı doğru variant D variantı sadəcə də variantında zaman zərfliyin əlavəsi işlənib. Daha sonra növbəti test. Hansı cümlənin xəbər ə, xəbərləri həm cinsdir? Hansı cümlənin xəbərləri həm cinsdir? Yəni cümlədə bir mübtəda bir neçə xəbər işlənməlidir. Baxaq. Şaxta getdikcə artır, duman kəndi bürüyürdü. Nə edir? Artır, nə? Şaxta. Çəndi bürüyürdü nə duman. Hər cümlədən ayrıca mübtəda və xəbəri var. Burada həm cins xəbər yoxdur. Dilşad səhər tezdən durur, əl üzünü yuyur, sonra isə anasına su gətirirdi. Nə edir? Durur. Kim? Dilşad. Nə edir? Yuyur. Kim? Dilşad. Nə edir? Gətirirdi. Kim? Dilşad. Nəyi gətirirdi? Suyu gətirirdi. Demək, ki, burada bir mübtəda var, Dilşad. Üç xəbər var: durur, Duyur, gətirirdi. Bir mübtədə 3 xəbər varsa, demək ki, xəbərlər həm cinslidir. Doğru variant B variantıdır. C variantına baxaq. Mərdan getdi, ailənin sevinci, rahatlığı getdi. Nə etdi? Getdi. Kim? Mərdan. Nə etdi? Getdi. Nə? Ailənin sevinci. Nə ailənin rahatlığı. Burada həmcins mübtədalar var. Ailənin sevinci, ailənin rahatlığı. Torpaq qızır, qar əriyir, çaylar daşır. Nə edir qızı, nə torpaq. Nə edir əriyir, nə qar, nə edir, daşır, nə çaylar. Həcmlən özün ayrıca mübtəda xəbəri var. Həmcins xəbər yoxdur burada. Mən oyanmışdım, yoldaşlarım isə hələ də şirin yuxuda idilər. Oyanmışdım, kim mən? Şirin yuxuda idilər kim yoldaşlarım? Həcmlən özün ayrıca mübtəda xəbəri var. Həmcins xəbərlər yoxdur. Ə, arvad mənə, yəni pəncərəsində yaşıl pərdə çəkilmiş bu kiçik yataq otağında tirtab uzanıb qalmış xəstəyə şalfiydən qarğara üçün dəm hazırlayır. Cümlə də işlənmişdir. Aha. Arvad mənə, vergül qoyub yenə yəni yazılıb. Deməli nə var burada? Cümlə zövünün əlavəsi var. Yəni mən deyəndə bu kimin əzəldə tutur? pəncərəsinə yaşıl pərdə çəkilmiş bu kiçirçəkə otağında teltap uzanmış, uzanıb qalmış xəstə. Burada cümləzvinin əlavəsi var, tamamlığın əlavəsi var. Kimə qar qara hazırlayır mənə, kimə xəstəyə? Cümləzvin əlavəsi doğru olan C variantıdır. Düşmələr irəlidə dağın arxasında idi cümləsində hansı üzüb əlavəli işlənmişdir? Aha. Tirədən əvvəlki sözü irəlini görüb Kiz zəflinin əlavəsi götürsək, cavab yanlış olacaq. Burada zəflinin əlavəsi yoxdur. Gəlin cümləni təhlil edək. Düşmənlər irəlidə idi. Düşmənlər irəlidə idi. Harada idi? İrəlidə idi kim? Düşmənlər. Burada xəbərin əlavəsi var. Yəni burada zəflinin əlavəsi yoxdur. İdəni götürsən kimi zəflinin əlavəsi götürsək yanlış olacaq. Dağın arxasında hissəsini cümlədən çıxarıram. Vəcümə sual verirəm. İrəlidə idi kim düşmənlər? İrəlidə idi cümlənin xəbəridirsə, hə? demək ki, burada nə olacaq? İrəlidə idi cümlənin xəbəri olanda tre-dən hissəci tre-dən sonrakı hissədə xəbərin əlavəsi olacaq. Düşmənlər irəlidə idi. Harada idi? İrəlidə idi. Dağın arxasında idi. Harada idi? Dağın arxasında idi. Cümlədə Ə, demək, ki, əlavəli işlənmişdir xəbər. Doğru variant C variantıdır. Amma naim tamamilə başqacür. Sənin dostların kimi düşünür cümləsində hansı söz əlavəli işlənmişdir? Nədir? Düşünür kim? Naim. Necə düşünür? Başqacür düşünür. Tirdən əvvəlki isə başqacürə necə düşünür sualını verdim. Zərfinin sualını verdim. Təzəlik zərfli. Necə düşünür, başqacür düşünür, necə düşünür, sənin dostların kimi düşünür. Deməli, burada zəfliyin əlavəsi işlənmişdir. Doğru variant E variantı. Hansı variantda həmzis üzvlər yoxdur? Açıq həzzi qurutmuş torpağını daşını. Nə itmiş qurutmuş, nə xəzri, nəyi qurutmuş torpağını, nəyi qurutmuş daşını. Burada həmzis tamamlıqları var. Bir vətən həsrəti, bir ulun istiqil, vətənsiz yaşamaq yaşamaq deyil. Burada həmzin sözü yoxdur. Doğru variant B variantıdır. Günəş qırpınanda açıldı hava, dayandı ordular, durdu üzüzə. Nə etdi dayandı, nə dayandı ordular dayandı. Nə etdi durdu, nə durdu ordular durdu. Həmzin xəbərlər var. Ordular dayandı, ordular durdu. Bir mübtədə iki xəbər, həmzin xəbərləri var. Bizi ruhlandıran bu şanlı billik, bu qüdrət, bu qüvvət məhəbbət olmuş. Nə olmuş qüvvət olmuş, məhəbbət olmuş, qüdrət olmuş. Həmcins mübtədalar var. Sarayda hükmedir ədalı bir xan, qan qarğış tökülür qaşqabağınından. Nə tökülür qan tökülür, nə tökülür qarğış tökülür. Həmcins mübtədalar var. Cümlələrdən birində xitabın əlavəsi işlənmişdir. Çiçəklən Azərbaycan, doğma vətən. Elə A variantıdır. Azərbaycan xitabdır və xitabın əlavəsi işlənib. Azərbaycan deyəndə doğma vətəni nəzərdə tutdur, doğma vətəni nəzərdə tutur. Deməli, doğru variant A variantıdır. Digər variantlara nəzər yetirək. Dünən mayın 15-də rəssamların sərgisi açıldı. Nə zaman? Dünən, nə zaman mayın 15-də? Zaman zəflinin əlavəsi var. Gələn Əlidir, bacımoğludur. Xəbərin əlavəsi işlənib. Əlidir, bacımoğludur. Biz milli ordunun döyüşçüləri vətəni qorumağa and içirik. Vətəni qorumağa and içirik. And içirik nəyə and içirik? Vətəni qorumağa kim? Biz. Biz mübtədadır. Kim and içir? Milli ordunun döyüşçüləri. Mübtədan əlavəsi işlənib. Junaya 11-ci sinif şagirdinə mükafat verildi. Nə etdi? Mükafat verildi kimə? Junaya. Kimə? 11-ci sinif şagirdinə. Burada da tamamlığın əlavəsi işlənib. Deməli doğru variant A variantıdır. Novruz şənliyinə qızlar, gəlinlər, cavanlar hamı gəlmişdi. Cümləsində aşağıdakılardan hansı işlənmişdir? Nə etmişdi, gəlmişdi, kim gəlmişdi? Qızlar, gəlinlər, cavanlar. Burada həmçis mübtədalar var və ümumiləştirici söz var. Baxın, nə etmişdi, gəlmişdi, kim gəlmişdi? Qızlar, gəlinlər, cavanlar və tire qoyulub hamı yazılıb. Baxın, burdakı hamı Həmzis mübtədaları ümumiləşdirir. Yəni qızlar, gəlinlər, cavanlar deyəndə hamını qız, gəlin, cavan qızı, gəlin, cavanı ümumiləşdirir, hamı deyir. Demək, həmzis üzvlərdən sonra ümumiləşdirici söz gəlib. Həmzis üzvlərdən sonra gələn ümumiləşdirici sözdən əvvəldə tire qoyulur. Doğru variant B variantıdır. Hansı cümədəki həmzis üzvlərə hər şey ümumiləştirici səzil uyğun gəlir? Burada dağ havası da, göz oxşayan çəmənliklər də, çayın şırdısı da ona dərdlərini unutdururdu. Nə etdirirdi, nə edirdi, unutdururdu. Eee, demək ki, unuttururdu, unuttururdu. nə? Unutdururdu, dərdlərini unutdururdu. Nə unutdururdu? Dağ havası, göz oxşayan çəmənliklər, çay şırıltısı. Burada həmziz mübtəda var. Və hər şey ümumləşdici sözü aiddir. Baxın, burada dax havası da, çox oxşayan cəmənliklər də, çayın şırıltısı da, tre, hər şey ona dədləni unutdururdu. Elə doğru variant A variantıdır. Həmziz mübtədaları hər şey ümum ümumləşdici sözü ümumiləşdirir. Uşaqlar, qadınlar, qocalar izdihama qoşulmuşdu. Uşaqlar, qadınlar, qocalar hər kəs izdihama qoşulmuşdu. Burada həmziz mübtədalar var və ümumiləştirici sözü hər kəs olmalıdır. Qayalar, meşələr, düzənlər yam-yaşıl idi. Qayalar, meşələr, düzənlər həmziz üzvlər idi. Ümumiləştirici sözü hər yer olmalıdır. Qayalar, meşələr, düzənlər hər yer yam-yaşıl idi. Mil, Moğan, Şirvan, Qarabağ düzləri əsrlər boyu su ə, suya həsrət qalmışdı. Mil, Moğan, Şirvan, Qarabağ hər yer əsrlər boyu suya həsrət qalmışdı. Yoxusunda da o meşələri, dağları, dərələri görürdü. Yoxusunda da o meşələri, dağları, dərələri hər yeri görürdü. Burda isə ümumi leşir söz hər yer olmalı idi. Həmziz mübtədalı cümlə hansıdır? Aitən Ülvi kitabları gətirin. Burda həmciz mübtəda yoxdur. Xitabdır. Aitənə Ülvi xitab eləcək ki, kitabları gətirin. Aitən Ülvi kitabları gətirin. Həmciz xitablar var. Akib və Vüqar gələndə biz getdik. Nə etdik? Getdik. Kim biz? Nə zaman getdik? Akib və Vüqar gələndə. Burda birinin mübtədası var, o da bizdir. Şəxs əvəzliyi ilə ifadə olunub. Şuşa, Lachın, Kəlbəcər azad olunmalıdır. N Nə etməlidir? Azad olunmalıdır. Hara? Şuşa, Laçın, Kəlbəcər. Həmiz mübtədalı cümlələyə doğru variant C variantıdır. Qızıl və gümüş saatlar aldılar. Nə etdilər? Aldılar. Nə aldılar? Saat aldılar. Necə saat? Qızıl saat, necə saat? Gümüş saat. Burada həmiz təyinlər var. 2 təyin işlənib. Kitab, dəftər və qələm satırlar. Nə edirlər? Satırlar. Kim onlar? Onlar. Nəyi satırlar? Kitabı, dəftəri, qələmi. Bunlar girməyən təsliq haldadılar. Demək ki, həmciz tamamlıqdırlar. Burda isə həmciz tamamlıqlar var. Demək ki, doğru variant C variantıdır. Aha, bununla da əlavələr və həmciz üzüklərinin izahı yekunlaşdı. Ümid edirəm ki, tam olaraq bu mövzuda sizlərə aydın olmuş oldu. Ə e, bu mövzunun izahı bu qədər. Hələlik gələn görüşlərə qədər, gələn e, mövzu izahlarında görüşənə qədər.